Salam, hər vaxtınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Hər birinizi xoş gördük. Dəyərli dostlar, əziz qardaşlar, bugünə olan birinci videomuzu Lənkəran şəhərindən çəkirik bu günlərim. Böyük ailəmizin xeyriyyə işlərinə 4-cü maddi yardım edən Yevlax sakini Ramil qardaşımız atası adından qurban niyyət edibdir və bugün biz Ramil qardaşın atasının adına qurban kəsirik. Allah qurbanınızı qəbul eləsin. Dəyərli izləyicilər, bugünkü qurbanımızı qaryağdı kişi yox, Lənkəranlı qardaşımız kəsir. Allah qəbul eləsin inşallah. Amin, amin ya Rəbbim. Dəyərli dostlar, əziz qardaşlar, hələ ki bir neçə gün buradayıq. Kimin qurbanı olsa, Hacı Nurlan qardaşla birgə kəsib. Burada haz təminatlı halələr ki var, onlara pay etməyə hazırıq. Baxmayaraq ki, gəlişimizin məqsədi istirahətdir. Amma burada da yəni öz həmişəki işimizi davam eləməyə hazırıq. Burada gördüyünüz kimi 100 başdan artıq heyvan var, dişili, erkəkli. Bunlar burada həm kəsilir, ət kimi satılır, həm də qurban niyyəti ilə kimlərin qurbanı varsa gəlir buradan rahat şəkildə alır. Və yolun gördüyünüz kimi digər hissəsində təxminən bir 200 başda heyvan orada var. Yəni istədiyin qiymətdə gəlib buradan heyvan alıb kəsi bilərsən. Dəyərli izləyicilər, qəssabımız. Qardaş, sənin adın nədir? Cavanşir. Cavanşir? Hə, Cavanşir qəssabımız heyvanımızı artıq dəridən çıxardı. Bunlar cəld işləyə bilmir. Qaryağdı kişi heyvanı bir heyvanın maksimum bir saatda kəsir, hazırlayır. Bir saatda? Hə. 5 dəqiqə 20 saniyə kəsib soymayacaq. Bir saat var. Siz bacarmadınız da qaryağdı kişi bacarır onu. Bir saatda altdan oynayacaq. Dəyərli izləyicilər, paylarımız artıq bölündü. 7 hissəyə. Bura. Ne zaman acı? Allah Allah gel Allah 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 Allah. Bu bir. Şimdi değerli dostlar burada Bərdə ilə müqayisədə heyvanlar çok bahadı. Həqiqətən çok bahadı. Biz Bərdədə 250 manata aldığımız heyvanı buradan aldıq 294 manata. Yani ki kardeş bize 10.000 rubl, 12.000 rubl yollamış ki 250 manatına heyvan alarsınız. Ama biz nəzərimizdə tutduğumuz, yani həmişə alıb 250 manata rayonda kəsdiyimiz heyvanlar burada yani 294 manat pul ilə. Demək istədiyim odur ki burada heyvan çox bahadır. Yani çəkilir, diri çəkilir, tərəziyə qoyulur, diridir. 14 manatdan deməli pul alınır. Yani qurban kəsirsəniz, saxlayın, Bərdədə kəsərik. Burada həqiqətən çox bahadır. Çünki qeyd edirlər ki, burada heyvan Bərdə və İmişli bazarından alınıb gəlinir. Dəyərli dostlar, əziz qardaşlar, burada deməli Hacı qardaşın göstərişi ilə, yəni tanıyıb bildiyi ailələr ki var, 7 ailədir. Onu bizim arxamızda dayanan Ülkər bibi tanıyır, aparıb qapı-qapı 7 payı bibi verəcək. Aş bagacı. Bibi. Çünki dəyərli izləyicilər, tanımadığımız evlərdir deyə yəni kimsə sabah bizdən videonun çəkilməsini, deməli ailələrin çəkilməsini
etiraz edər deyə. Sonra məcburuq ki videonu ümumi sıraya götürək. Ona o nöqtəyə nəzərdən yəni verdiyimiz ailələr çəkilməyəcək. Özünüz də gördünüz ki 7 hissəyə ayırdıq və burada bax bu küçədə ən ehtiyacı olan 7 az təminatlı ailə ki var, onlara inşallah veriləcək. Biz deməli heyvanı burada kəsmək istəyirdik həyətdə, amma bacı məsləhət bildi ki, elə orada qəssabxanada hazırladaq. Elə yaxşı ki orada hazırlatdıq, çünki biz heyvanı kəsib qutarana qədər bir saata yaxın güclü yağış yağdı. Özünüzdə görürsünüz ki yer hələ də yaşdı, deməli qismət eləmiş ki orada hazırlatdıq. Allah sizdən də razı olsun, Bibican, həziyyətiniz sizə kəssin. Allah qəbul eləsin. Amin inşallah, amin inşallah. Bunu bir eləm, yəni var etək, indi çəkmək lazım da indi. Bir dənə yadımızdan çıxan şey oldu ki gələndə biraz limon alıb gətirməliyik bərdədə. Burada elə bir çay nazardan içməyə. Dəyər dostlar, həz qardaşlar, çəkilişimizi sona çatdırırıq. Hesabımıza göndərilən ən son maddi yardımları qeyd edirik. Tobuzlu Anar qardaşımız 10.000 rubl Namikin evin tikintisinə və Norniskidən Şükür qardaşımız 1.000 rubl Namik qardaşın evin tikintisinə maddi yardımlar hedifdir. İnşallah Namik qardaşın evində gedən işləri bu günlərim axşama doğru çəkilib bizə yollanacaq. Namik qardaşın evinə bir maşın bu günlərim qum sifariş vermişik. Bugün bir maşında qum gələcək və Kənan balamızın doğum günüdür bugün. Təbrik edirəm inşallah. Video çəkilişimiz olacaq. Bərdədən çəkib yollayacaqlar bizə. Biz də burada yayımlayacaq. Allah hər birinizdən razı olsun. İstirahətimiz də çox gözəl, çox əla, super keçir. Sizcə hacı qardaşın yanında necə olar? İstirahat, ən gözəl istirahatımız odur ki, Hacı Nurlan qardaşımızın gözəl söhbətləri. İnsan doymur. Bunu izləyicilərimiz də rəydə yazmışlar ki, Hacı Nurlanın söhbətləri çox gözəl ləzzət edir. Bəli, gözəl Allah kəlamlarından söhbətlər edir, doya bilmirik. Çox saylı canıb bölgəmizin mərd oğulları bizimlə telefon əlaqəsində olur. Axşam Masallıdan Rusların dostu kimi kanalımıza ən böyük yardım edən qardaş da Hacı Nurlan qardaşın həyətində oldu. Yəni bizim burada olmağımızla bağlı görüşdük. 3 saata yaxın otduq, söhbət etdik. Allahın izni ilə sabah Ramil qardaş Rusların dostunun həyətində olacaq 11-i. Digər Lənkəranlı qardaşımız ki var, o qardaş da imam ehsanı verəcək. Elşən qardaşımız onların da həyətində olacaq. Samit qardaşımız xeyriyyə işlərimizə dəfələrlə yardımlar edən Lənkəran sakini Samit qardaşın da həyətində olacaq, görüşəcəyik və çoxlu dostlar, qardaşlar ki var, burada olan qardaşlarla görüşəcəyik. Zahid qardaşımızın həyətində olacaq. Hacı, Rusifdin kəndidə bura? Bəli, Rusifdin kəndidə
Hə, dəyərli izləyicilər, bizim gözəl qardaşımız, ürəkli qardaşımız, Rusif qardaş, o qardaş ki, Namiq qardaşın evinə həm tikintiyə maddi yardımlar edən, həm də Namiq qardaşın evinin giriş qapısını və ümumi aboyunu öz üzərinə götürən Rusif qardaşımızın, demək olar ki, evlərinə yaxını biz Rusif qardaşın evində keçən il bu vaxtı olduq, qonağı olduq Rusif qardaşımızla. Birgə Hacı Nurlan qardaşımız və bir neçə dostlarımız Rusif qardaş bizi apardı restoranların birində. Gözəl bizə bir süfrə açdı. Allah canını sağ eləsin, ömrünü uzun eləsin. İnşallah hələ ki ayın 11-inə qədər buradayıq, ola bilsin ki 12-si rayonda olduq. Yəni biz 11-i rayonda olmalı idik. Erşən qardaşımızın xahişi ilə 11-i onların həyətində olacaq. Erşən qardaşın da 3 dəfə qonağı olmuşuq. İnşallah bu 4-cü səfər olar və bir neçə gedəcək yerlərimiz var. İnşallah ki, gəlmişkən dostlarımıza, qardaşlarımıza, ailələrinə baş çəkəcəyik. Onlar bizim hər zaman xidmətimizdə olub, hər zaman bizim köməyimizdə olub və biz bura gəlib o ailələrlə mütləq görüşməyə özümüzə borc bilirik. Allah hamınızdan razı olsun. Gözəl sərin hava keçir. Çox gözəl hava. Buranın cəmaatı da bilirsiniz ki, qonaqpərvərdir. İnsandan, qonaqdan ötəri. Həqiqətən çox belə hər şey etmək istəyirlər ki, sanki qonağın ürəyincə olsun. İnşallah hər şey qarşılıqlıdır. Biz də onlar üçün rayonumuza gələndə bu qulluğu edərik, onlar bizdən razı qalar. Sağ olun, dəyərli dostlar, Allah hamınızdan razı qalsın.